Avqustun 18-də keçirilən və cəmiyyətdə böyük əks-səda doğuran qalmaqallı toyla bağlı da xəbərimiz var. Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni sabiq deputat İlham Əliyev və onun qudası Rövşən Mustafayev azadlığa buraxılıb. Jurnalistlərə açıqlama verən İlham Əliyev əməlinə görə hər kəsdən üzr istəyib. Hisslərini cilovlaya bilməyən keçmiş deputat kövrəlib. Mümkünsə mənə bağışlasınız. Hisslərimi cilovlaya bilmədim. Mümkünsə mənə bağışlasınız. Və xatırladaq ki, İlham Əliyev Abşeron rayonunda karantin qaydalarını pozaraq övladına toy edib və buna görə məhkəmənin qərarı ilə o və qudası Rövşən Mustafayev 15 sutka həbs olunublar.